Delimitasiya prosesi çərçivəsində Ermənistanın Tavuş vilayətinin Kirans kəndinin Azərbaycanın nəzarətinə keçən hissəsində yaşayan ermənilər yaşadıqları evləri sökməyə başlayıblar. Bu barədə Ermənistan mətbuatına kənd sakinləri məlumat veriblər. Bildirilir ki, delimitasiyadan sonra kənddə iki ev Azərbaycanın nəzarətinə keçib. Ermənistan hakimiyyəti onlara evlərini tərk etmək üçün iyunun 24-nə qədər vaxt verib. Evini sökənlərdən biri Müqər, mülkümü Azərbaycanlıların ixtiyarına vermək istəmirəm deyə etiraf edib. Digər evin sahibi isə yaşayış yerindən çıxmayacağını bildirib. Qeyd edək ki, bir müddət əvvəl də Kirans kəndinin sakinlərindən biri delimitasiyadan sonra Azərbaycanın nəzarətinə keçən bağındakı tikilini yandırmışdı. Xatırladaq ki, mayın 15-də iki ölkənin sərhədində Azərbaycan və Ermənistan baş nazirlərinin müavinləri Şahin Mustafayev və Müqər Qırqaryanın sədrliyi ilə delimitasiya komissiyalarının 9-cu iclası keçirilib. Nəticədə 1976-cı ilin xəritələri əsasında bir sıra yaşayış məntəqələri arasında bilavasitə sərhədin delimitasiyasını təsvir edən protokol imzalanıb.